Salam əziz izləyicilər. Mən sizə növbəti kürəmi təqdim eləmək istəyirəm. Kürəmiz demək 2.70-in 85-ədir. 2 farsuqadan ibarətləmişək kimi. Yenə bunun içində pizza, çörək, quzu da sığardacı, toyuq, nəsə pişirə biləcəksiniz. Demək, qapı oda davamlı rənglə boyanıb, içi izaliyyat çalıdır. Şüşəsi 700 dərəcə, 1000 dərəcəyə qədər gəlmə dözür, istiliyə dözür. Üstündə qızdırıcı cihazı, qızdırıcı göstərmək üçün cihaz qoymuşuq. Bu havalandırmasıdır, uzaq kontasıdır. Biz bu materialların hamısını sarayda yerləşən Sənan qardaşımızdan almışıq. İnşallah əlaqə nömrələrini Sənan qardaşımız çəkirlər. Mənlə əlaqə saxlamaq üçün 070 306 0717 nömrəsinə müraciət edə bilərsiniz. Sizinlə yenə taarruz sayılır. Gələn işlərimizdə təşkil edildə görüşənə qədər. Sağ olun.